Şuşanın suqutuna dözməyən gülbər atıldı səngərə vətən deyərək. Geyindi əyninə kişi paltarı, aslanın erkəyi dişisi olmaz. Bugün kətlər gedir, rayonlar gedir, Qarabağım darda qalxsın ayağa, sarılsın silaha vətən dardadır. O aslan ürəkli, o cəsur gülbər. Cəbhədə ən ağır gedən döyüşdə səngərə atılıb o döyüşürdü. Sənəti olsa da rabitəçilik, lazım gələndə sürücü olurdu. Qrad kristal qurğularının mühasirəyə düşən oğullarımız Gülbərdən alardı koordinasiya, sağ salamat yeri dönərdilər. Rayonun bir çox kətlərində Gülbər, döyüşlərdə kişi kimi vuruşaraq düşmənə od qoyardı Gülbər bacımız, Gövşadın rotasının o cəsur qızı. Bu vətənə canını fəda eylədin, bütün çətinliklərə sən sinə gərdin. İgidlik dastanın yazdın adınla, mührünü vurdun sən hünərinlə. Qədər sənə nə yazdı gözəl bacımız, bu gənc yaşında şəhid oldun sən. Sən o qardaşlara ana bacı oldun, onların hər birinin başının tacı oldun. Döyüşün birində, isti iyul günündə, yanına düşdü kristalın qəlpəsi, əbədi göz yumdu qəhrəman bacımız, şəhadətə ucaldı İgid Gülbərimiz, şəhadətə ucaldı İgid bacımız.